Kolumbiya həbsxanalarında ixtişaşlar nəticəsində 23 məhkum ölüb və 83 məhbus yaralanıb. Kolumbiyada məhbusların koronavirus xəstəliyinə qarşı tədbirlər tələb edən etiraz aksiyaları qarşı durmaya çevrilib. Paytaxt ərazisində yerləşən La Modelo həbsxanasına baş verən qiyamda 23 məhbus ölüb. Üsyan əsnasında həbsxanada yanğın olduğu və məhbusların qaçmağa çalışdığı öyrənilib. Kolumbiyanın ədliyyə naziri Margarita Cabello Blanco həbsxanada çıxan qarşı durmada yaralanan 32 məhbusun xəstəxanaya qaldırıldığını söyləyib.